Cəzə. Cəzə gəlirəm. 10, 20, 70, bunu 70-dən sonra gəlir, 90, hə. 90-dan sonra 1-10, 1-30. Qoryo, böyle qoryo. Salam, Hipokadra xoş gəldiniz. Bugünkü mövzumuz Mandarin filmi haqqındadır. Türkçə adı Mandarina bahçəsidir. Yəqin ki, axtaranda elə türkçə axtaracaqsınız, çünki Azərbaycan dublajı yox idi filmin. Azərbaycan adı isə Naringi bahçəsidir. Film müharibə filmidir. Yəni, adından baxsız deyərsiniz ki, müharibə filmidir. Nəfər Mandarina harada müharibə aranca. Əslində, müharibə filmidir və çox gözəl bir müharibə filmidir. Çox qısıtlı bir büdcənə çəkdi film. 650 min euro səhvlənməsə filmin büdcəsi. Belə baxanda az bir büdcə deyil, ancaq müharibə filmi üçün həddindən artıq az bir büdcədir. Lakin çox gözəl bir filmdir. Filmi Gürcü rejissor Zaza Urşadze çəkib və Gürcü-Estoniya ortaq istehsalı olan 2013-cü ildə çəkilən filmdir. Filmin mövzusuna gəldiyi də isə film 1992-ci ildə Gürcüstan-Abxazi müharibəsindən bəhs edir və müharibənin başlaması ilə kənddə yaşayan insanlar, Estoniyalar, öz ana vətənləri olan Estoniyaya köçürdülər. Lakin kənddə iki nəfər qalır. Bunlardan biri həmin kənddə yaşayan kəndçilərdən biri Ivo, digəri isə onun qonşusu Markusdur. Ivo yeşik sexi var, yeşik hazırlayır. Markus isə Naringi bahçəsində naringi yığmaqla məşğuldur və beləliklə davam edir. Filmin sonrakı aparında Ivo və Markus onlara yaxın bir ərazidə yaralanmış halda bir çeçen əskər və bir gürcü əskər tapırlar və o Ivo onları sağlana qədər öz evində qonaq edir. Bildiyimiz kimi burada Gürcü və Çeçen bir-birinə zid xarakterlərdir. Yəni, müharibədə Gürcü və Abxaz arasında getdiyi üçün yəni burada Çeçen pullu əskərdir, Gürcülər qarşı vuruşur. Təsəvvürləyin, bir evdə qalacaqlar və burada olan hadisələr çox maraqlıdır. Yəni, izləmənizi tövsiyə edərəm. Filmdə aktyorlara gəldiyi də isə Lembit Ulusak, burada Estoniyalı kəndçi Ivo, Georgi Nakajadze burada Çeçen əskəri Əhməd rolunda, Nişan Meşki burada Gürcü əskəri Niko rolunda, Elmo Nigyonun isə Ivo'nun qonşusu Margus rolunda çıxış edirlər.